Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyən, ellərdən küsərəm, səndən küsmərəm. Məni gözəl xatırla, bunlar son sətirlər. Fərz et ki, bir mehidim, əsib keçdim həyatımdan. Ya da bir yağış, sel oldum küçümdə. Sonra torpaq çəkdi suyu, üzüb getdim. Bəlkə də bir yuxu idim sənin üçün. Oyandım və mən bitdim. Mən bir yüksəlişin sevdasındayam. Siniflər döyüşü dünyasındayam. İnsanın zəhməti qiymətləndirən yaxşı adamların sırasındayam. Səklər məftunu bir bülbüləm ki, gözlərin bağçanın gününə düşmür. Qəhərin çəkdiyi gülün surəti, xəyalımın sanki yadına düşmür. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu göylə çarpışan, yerlə əlləşən, dostdan aşinadan necə əl çəkim? Deyirsən yanımda qalacağam mən. Çox gözəl fikirdir, qal sənə qurban. Nə zaman istəsən əziz canımı, umral gözlərinlə al sənə qurban. Sənsiz nə zövqü var bağın baharım, açan çiçəklərin, uçan quşlarım. Sənsiz cənnət olsa kainat yarım, heç mənim ruhum oxşarmı, söylə. Sevgilim, həyata məhəbbətlə bax. Bu sulu, torpaqlı dünya gözəldir. Yer gözəl, göy gözəl, təbiət gözəl, asiman gözəldir, dərya gözəldir. Fəqət sənin eşqin, mənim xəyalım bunların hepsindən daha gözəldir. Hikayə müşfiqinin dediyi kimi, mənim könlüm deyir ki, hələ bunlar nədir ki? Böyük günlər, şanlı günlər, şən günlər, yoluna düşən günlər hələ qarşımızdadır.